Reel'in Washington bürosundan herkese merhabalar. Bildiğiniz gibi Amerika'nın da epeydir gündeminde olan 1915 olayları ve Biden'ın 24 Nisan soykırım söylemi. E, açıkçası 1915 olaylarından günümüze kadar geçen süreci özellikle sürecin Amerika ile tarihsel bağlamda kesiştiği noktalarını olaylara yakından şahit olan Los Angeles Başkonsolu Nesimi Agayev Reel TV için değerlendiriyor. Apaş prezidenti Biden tərəfindən soyqırım sözündən istifadə olunması Azərbaycan tərəfindən tarixi səhv olaraq pislənilib. Bütün məsələlərdə olduğu kimi bu məsələdə də biz qardaş Türkiyənin yanındayıq. E, Losanxelesdə də bu həmrəyliyimizi bir daha göstərdik. Aprel 24-də burada Erməni lobbisi Türkiyəyə qarşı nümayiş keçirəndə biz də Erməni terrorçularının qətli etdiyi türk diplomatlarını andıq. Bu münasibətlə Türk hökumətinin və başkonsulluğunun təşkil etdiyi sərgidə iştirak etdi və Erməni terrorçularının vaxtilə Losanxelesdə və dünyanın müxtəlif ölkələrində vəhşiliklə öldürdükləri Türk diplomatlarının əziz xatirəsini hörmətlə andıq. Elənin gün Losanxelesdəki nümayişdə Erməni ekstremistləri öz əsl xislətlərini yenidən göstərdilər. Belə ki, Azərbaycan bayrağına bürünmüş və dar ağacından asılmış bir müqəvvə nümayiş etdirildi. Dərhal biz bu nifrət aktını əks etdirən videonu sosial şəbəkələrdə geniş yaydıq və eyni zamanda Los Angeles rəhbərliyinə və hüquq mühafizə orqanlarına müraciət edərək bu nifrət dolu irqi hərəkəti ciddi şəkildə araşdırmaqı və pisləməyi tələb etdik. Geyd edək ki, bu hadisə yerli erməni radikalların Azərbaycan icmasına qarşı ilk nifrət aktı deyil. Ötən ilin iyul ayında ə, erməni ekstremistləri icmamızın üzvlərinə qarşı vəhşi zorakılıq aktı törətmişdilər. O cinayət Los Angeles polis tərəfindən nifrət cinayəti olaraq araşdırılmaqdadır. Ümumiyyətlə Los Angelesdə yarım milyon erməni yaşayır və faktiki olaraq Los Angeles 2-ci Yerevan hesab olunur. Almanstandan kənarda ermənlərin özlərini bu qədər rahat hiss etdiyi ikinci belə bir şəhər yoxdur. Losanjelesin bir çox siyasətçiləri erməni lobisindən öz siyasi kampaniyaları üçün küllü miqdarda maliyyə alır və həmçinin erməni seçicilərinin səslərinə ə, güvənirlər. Qeyd etdim ki, siyasi korrupsiya Losanjelesdə ciddi problem olaraq qalmaqdadır. Son illərdə Losanjel şəhər şurasının İki üzvlü rüşvət horluğuna görə həbs olunub. Hər ikisi də Erməni lobbisinə yaxın siyasətçilərdir. Biz daima Losanx siyasetçilərini ədalətli olmağa, insan hüquqlarına və demokratiya prinsiplərinə, hüquq-dövlət prinsiplərinə əməl etməyə çağırırıq. Erməni ekstremistlərinin cinayətlərinin örtbasdır edilməsinə imkan verməməyə çağırırıq. Son zamanlar buradakı nəhəng Azərbaycanlılara və Türklərə ə, qarşı, həmçinin Assiyallara, Yahudilərə, Qara dərlili Amerikalılara və digər azlıqlara qarşı nifrət cinayətlərinin sayı artmaqdadır. ABŞ-in Federal Təqaüdatlar Bürosunun məlumatına görə, Kaliforniya ştatı ABŞ-da ən çox nifrət cinayətlərinin törədiltdiyi ştatdır. Bu cinayətlərin də böyük hissəsi Los Angeles-in payına düşür. Yəni siyasətçilərin nifrət cinayətlərinə münasibətdə ikili yanaşmaları da bu cinayətlərin sayının artmasında rol oynayır. Losanxelesdəki erməni daşınaq təşkilatlarının əsl mahiyyətinin ifşa edilməsi, onların irqçi xislətinin üzə çıxarılması çox əhəmilidir. Ötən il baş konsulluğumuzun Abış konqresi arxivlərində apardığı araşdırma nəticəsində çox maraqlı Sənədlər üzə çıxarılmış və geniş yayılmışdı. Məlum olmuşdu ki, Erməni daşnaq təşkilatları hələ 2-ci Dünya müharibəsi dövründə faşist Almaniyasını Yahudlilərə qarşı soyqırımını fəal şəkildə dəstəkləmiş və bu barədə abuş konqresmənləri hətta 1945-ci ildə çıxışlar etmişlərdi. Bütün bu sənədləri geniş yaydıq və onların əsasında Erməni daşnaqların antisemit xisləti ifşa edilmiş oldu. Artıq Abş ictimaiyyətində bu radikal Erməni lobisaqda haqlı suallar meydana gəlməkdədir. Həmçinin bütün çəhliklərə baxmayaraq Los Angelesdə Azərbaycan dostlarının sayı durmadan artır. Erməni lobisinin bütün səylərinə baxmayaraq ötən il Los Angelesdə yerləşən Abşun ən böyük yəhudi təşkilatları Və digər icmaların rəhbər təşkilatları erməni radikalların hərəkətlərini pislədilər, polisin bu cinayətləri ciddi şəkildə araşdırılmasını tələb etdilər və Azərbaycanla həmrəylik nümayiş etdirdilər. Həbələ qeyd etdim ki, baş konsulumuzun məxsus olduğu 13 gərbi ştatından 7-si Xocalı qətliamını pisləyən rəsmi sənədlər qəbul edib, bu ştatların bir çoxu Azərbaycan ərazi bütövlüyünü dəstəkləyən qəddamə və bəyanamələr ə qəbul edir. Bütün bunlar ona göstərir ki, Erməni təbliğat maşını nə qədər çalışsa da, nə qədər yalanlar üydsə də, həqiqətin qarşısını ala bilməz. Ümumiyyətlə ə, Azərbaycanın vətən müharibəsindən sonra Abşidəki Erməni lobbisi bir növ başını itirmiş vəziyyətdədir. Onlar Ermənistanın müzəffər Azərbaycan ordusu tərəfindən qısa müddətdə belə bir məğlubiyyətə uğradılacağını təsəvvürlərinə belə gətirmirdilər. Uzun illər bu məğlub edilməz Erməni ordusu haqqında miflər yaratmış və həmin miflər 44 gün ərzində darmadağın edildi. Ona görə də mən lobbi müxtəlif təxribatlara gedərək əldə olunmuş nəticələrə mane olmağa çalışırlar. Bu radikal lobbiyə regionda sülhün əldə olunması sərf eləmir. Onlara Ermənistanın həm Azərbaycan, həm də Türkiyə ilə düşmənçilik münasibətləri lazımdır. Nəticələr olsun ki, Abuş konqresində olan, Erməni lobisindən böyük maliyyə dəstəyi alan ə, bəzi havadarlar da Erməni lobisinin bu düşmənçilik ideologiyasına xidmət edir, əldə olunmuş ə, sülhün ə, gerçəkləşməsinə mane olmağa çalışırlar. Ancaq Azərbaycan prezidentinin qətiyyəti və yürütdüyü müdriklik siyasət öz sözünü deməkdədir. Öz ərazi bütövlüyünü bərpa etmiş Azərbaycan bu gün daha güclətli, hər kəsin hörmət etdiyi və hesablaşdığı bir dövlətdir. Buna görə də Erməni lobbisinin bütün səylərinə, xərclədikləri böyük vəsaitlərə baxmayaraq, onların Azərbaycan-Abşu münasibətlərinə ziyan vurmaq cəhdləri də pıçxa çıxmaqdadır. Azadlığa dəstək adı ilə 97-ci düzəlişin güvvsünün yenidən dayandırılması da bunun göstəricilərindən biridir. Bu bədnam düzəlişin yeni administrasiya tərəfindən güvvədə saxlanılması üçün Erməni lobbisi dəridən qabıqdan çıxırdı. Ancaq buna nail ola bilmədi. Bu səbəbdən Ermənistan öz diasporuna çox güvənməməlidir. Ən çətin məqamlarda Erməni diasporu nə qədər zəngin və mütəşəkkil olsa da, Ermənistanın xilas etmə iqtidarında deyil. 44 günlük savaş da bunu göstərdi. ABŞ-da və bütün dünya üzrə 44 gün ərzində Erməni diasporunun topladığı vəsait Ermənistanın yalnız 4-5 günlük müharibə xərclərini qarşılamağa imkan verdi. Ermənistan Azərbaycan və Türkiyə ilə normal münasibətlər olmadan, ölkələrimizə qarşı ərazi iddiaları irəli sürdükcə, özlərinin yaratdıqları miflərlə yaşadıkca bu ölkənin təbii ki normal bir gələcəyindən söhbət gedə bilməz. Los Angeles Baş Konsulu Nəsim Ağayev dəyərli görüşlərini bizlərlə paylaşdı. Kəsinə Real TV adına təşəkkür edirik. Real də qalın.